Hi guys, bugünkü dersimiz Unit 5, Present Simple. Kısaca açıklasam bu Present Simple aslında çok asan mövzulardan biriydi. En asan zaman forması deyirdim. Hiçbir əlavə artırmadan istifadə etdiyimiz zaman forması. Bunu adeten biz açıklayarken mütəmadi günlük etdiyimiz şeyler nəzərdə tutulur. Aslında bu mənası nədir? Məsələn, hal-hazırda oturmuşuq. Fərz edək, biri-birindən soruşur, niyə işləmirsən? Digəri də cavab verir, mən oxuyuram. Məsələn, hal-hazırda oxumur ki, məsələn, universitetdə oxuyur. Və ya deyir ki, mən normalda qaçıram. Normalı indi götürsək, adətən bu zaman forması bizdə qrammatik olaraq dəyişmir. Sadəcə əlavələr artıraraq və yaxud cümlədəki mənadan anlayırıq. Məsələn, deyirəm ki, mən qaçıram, məşq edirəm. Burada hal-hazırdadan danışmam. Ümumi olaraq mən qaçıram, məşq edirəm, ona görə də mənim bədənim yaxşıdır. Gördüyünüz kimi ümumi bir danışıq tərzidir. Ümumi danışıq tərzində bizim dildə heç bir qrammatik əlavə artırmırıq. Ancaq ingilisində bunu başqa bir qrammatik formada istifadə edirik ki, bu da ingilisinin ən asan zaman formalarından biridir. Burada nə edirik? Bildiyiniz kimi fail, məsələn to do, etmək feili və ya to make, düzəltmək və ya to sleep. To carry, yatmaq, daşımaq. Burada mag-mag şəkildisi hissəciyi, məstər hissəciyi adlanır. Bu to-ya atsaq artıq fail, belə deyək, bir növ havada qalır, boş qalır. Tam məna daşımır. Və ya əmr forması alır. Məsələn, to carry, daşımaq. Carry deyəndə daşı. Carry these books, bu kitabları daşı. Ancaq bunun önünə şəxs əvəzlikləri qoyduğumuzda artıq məsələn, I carry, mən daşıyıram. You carry, sən daşıyırsan. Bu mənalara gəlir. İngilisinin ən asan variantı da, ən asan eləyən əsas cəhət də budur. Yəni, bizdə şəkilçilər artırılır, burada şəkilçilər artıq yoxdur. Məsələn, we read a lot, biz çox oxuyuruq. I like ice cream, mən marjinanı sevirəm, xoşlayıram. Məsələn, they are looking at their books, onlar kitablarına baxırlar, yəni hal-hazırda baxırlar. They read a lot, onlar çox oxuyurlar, yəni adətən çox oxuyurlar. Məsələn, he's eating an ice cream, o marjina yiyir. Hal-hazırda. He likes ice cream. O, marojuna xoşlayır, ümumi olaraq. They read, he likes, I work, etc. The present simple. Burada əsasən bir tək he, she, it də sonuna s şəkildisi hissəciyi artırırıq. ES də artırırıq. Amma bunu burada, bu kitabda bu spelling tərəfində fikir versəz, görərsiz. Burada ES zamanı necə artırılır? Bu sadəcə düzgün tələffüzü rahatlaşdırmaq üçün artırılan bir şeydir. Bunun sonluqları əzbərləməklə öyrənmək yox. Yavaş-yavaş zaten alışırsınız deyə ona görə belə öyrənmək yaxşıdır. Yəni əzbərləməklə daha çox vaxt itirməyin. Nə də ki, elə də yadda qalan bir şey olmaz. Məsələn, he works, she leaves, it rains. Cümlələrini oxuyaq. I work in a shop. Mən bir mağazada işləyirəm. My brother works in a bank. Mənim qardaşım bir bankda işləyir. Lucy lives in London. Lucy Londonda yaşayır. Her parents live in Scotland. Onun valideynləri Şotlandiyada yaşayır. It rains a lot in winter. Qışda çox yağış yağır. Yəni, adətən qışda çox yağış yağır. Məsələn, it's raining really heavy now. Məsələn, indi çox şiddətli yağış yağır. Artıq bu davam edicidir, hal-hazırda baş verir. I have, John has a shower every day. John hər gün duş qəbul edir. Qısaca, burada bir-iki şey deyim. Bəzi çox az cüzi feillər var ki, bunlara ing artırılması, yəni davam edici zamanı olmaz. Bunlar hər zaman present simple ilə işlənir, amma davam edici mənası zaten verir. Məsələn, I'm knowing deyəmərik. I'm wanting, mən istəyirəm deyəmərik. I'm liking, mən bu olmaz. Bu şeylər zaten məsələn, I know. Bu hal-hazırda da bilirəm. Adətən də bilirəm. I like, adətən zaten xoşlayıram. Yəni, bu dəqiqə xoşlamağa başlamadım. Bu dəqiqə məsələn, hə, mən bunu yoxla, I tried it and I liked it. Bunu yoxladım, xoşlayıram. Deyəməm, məsələn, bunu yoxladım və xoşladım. Hal-hazırda xoşladım, belə keçmiş zamanda istifadə edə bilərsiniz ki, o keçmiş zamana gələcəyik. Sonra B variantında nə deyir? We use the present simple for things that are true in general. Biz present simple-ı o şeylər üçün istifadə edirik ki, are true, həqiqidir in general, ümumiyyətdə.
or for things that happen sometimes or all the time. Ve o şeyler ki baş verir bazen veya her vakte. Kısaca ne de? I like big cities. Ben böyle şehirleri hoş duyuyorum. Your English is good. Sen İngilizcen yakışadır. You speak very well. Sen çok yakışır. Danışırsan. Tim works very hard. Tim çok işleyir. Work and hard yan yana yana hard çatındır. Work hard yani hadin artı çok işleyir. He starts at 7:30 and finishes at 8 o'clock in the evening. O 7:30'da başlayır ve 8'de akşam kurtarır. Mesela finish diyemem. Finishes. Finishes. Belə bir şey gəlir. Axırda sıhışı kimi oxunduğu üçün bir dənə orada əlavə sait istəyir. Üç dənə elə bir samit səsi çıxara bilməyəcəyimiz üçün ortada mütləq bir sait səsə ehtiyac olur. Bunu da ona görə ES artırırıq. Və C variantına baxaq, digərlər zaten asandı tərcümə üçün. Always, never, often, usual, sometimes, plus, present, simple. Bunlar mübtədə ilə feylin arasında işlənir. Bunlar present, simple da daha çox işlənir. Bu tərcümələrinə gəldikdə zaten başa düşəsiniz. Buradakı əslində məqsəd bunları cümlənin axırında, əvvəlində işlədə bilərsiniz. Heç bir fərq eləməz. Bəlkə qrammatik olaraq bəzi sözlərin oturmaz yerinə, ancaq danışıqda buna heç bir əhəmiyyəti yoxdur. Məsələn, always who gets to work early. So gets to work early always. Demək olar. Yəni, so always gets to work early. So hər zaman işə erkən çatır. I never eat breakfast. Mən heç vaxt kahvaltı zavtırıq eləmirəm. Səhər yeməyi yemirəm. We often go away at weekends. Biz tez-tez həftə sonları harası gedirik, yəni uzağa gedirik. Mark usually plans football on Sundays. Mark adətən futbolu bazar günləri planlayır. Bağışlayın, plays, oynayır. I sometimes walk to work. Mən adətən, mən bəzən bağışlayın, sometimes bəzən işə yeriyərək gedirəm, but not very often. Ancaq çox tez-tez yox. Burdan bu qədər. Bildiyiniz kimi bunların negativ formlarını və ya sual formalarını da öyrənməliyik. Bunlar da heç bir çətinliyi olmayan bir şeydir. Burada do hissəciyinə istifadə eləyirik. Adətən bu məktəbdə falan da görürsünüz. Do does deyilir. Does niyədir? Xatırladığınız kimi, üçüncü şəxsdə, he, she, it də necə feilin sonuna s qoyduqsa, o s-i oradan alırıq, feilə qoyduğumuz s-i. Feil s-siz qalır, onu veririk do-ya. Kimi sallara da görəsiniz. Məsələn, the present simple negative is don't, doesn't plus verb. Coffee, no thanks, I don't drink coffee. Mən coffee içmirəm. I don't like my job. Mən işimi xoşlamıram. She doesn't drink coffee. O coffee içmir. He doesn't like his job. O işini xoşlamır. Məsələn, I work. Mən işləyirəm. I don't work. Mən işləmirəm. We like. Biz xoşlayırıq. We don't like. Biz xoşlamırıq. Bu ardıcılıqla gedir və ya does-dan misal deyək. He works. O işləyir. He doesn't work. Diqqət edin, es atdıq. O işləmir. She likes, o xoşlayır. She doesn't like, o xoşlamır. Məsələn, I drink coffee. Mən kofi içirəm, but I don't drink tea. Ancaq mən çay içmirəm. Sue drinks tea, but she doesn't drink coffee. Sue çay içir, ancaq kofi içmir. You don't work very hard, sən çox işləmirsən. We don't watch television very often. Biz tez-tez televizor izləmirik. Digər cümlələri də rahat tərcümə edə bilərsiniz. Məsələn, bu B variantında qəşək cümlələr var. I don't like Fred and Fred doesn't like me. Mən Fred xoşlamıram and və Fred doesn't like me. Və Fred də məni xoşlamır. My car doesn't use much petrol. Mənim maşınım doesn't use. İstifadə etmir. Use istifadə etmək. Much petrol. Much çox deməkdir. Much petrol o qədər petrol. Yəni o qədər benzin istifadə eləmir. Bu cür nə tərcüm olur bizim dildə? Digərləri də çox asandır. Sadəcə burada məsələn I don't like washing the car. Maşın yumağı xoşlamıram. Bu ing mövzularına falan gələcək. Bunlar da asandır. Bunları gələcək dərslərdə açıqlayaram. Sizin üçün önəmli olan cümlələri dəfələrlə oxumalısınız. Bu sizin aksentinizi düzəldər. Sürətinizi, accuracy, ardıcıllığı, sürəti düzəldər danışarkən. Sözləri, yeni sözləri əzbərləməyin ən yaxşı yollarından biri də budur. Bir də bu kitabdakı exercise-ları hər birini işləsəz, dərs daha rahat sizə çatar, daha rahat anlayarsınız. Və burada son olan bizim present simple question qalır. Bu da eyni şeydir. Do does-ı necə not qoyaraq inkar eləyirdiysə, burada önə alıb, tübidə necə önə alırdı, burada da önə alıb
sual formasında işlədirik. Məsələn, you play the guitar. Məsələn, sən gitar çalırsan. Do you play the guitar? Sən gitar çalırsan. You don't play the guitar. Sən gitar çalmırsan. Cümlələri bu cürünə qursaz, sizin üçün daha rahat olar, daha qramatikanı, daha çox praktis eləmiş olarsınız. Və yaxud burada misallarımız yenə çoxdur. You, məsələn, you work on Sundays. Sən bazar günləri işləyirsən. You don't work on Sundays. Sən bazar günləri işləmirsən. Do you work on Sundays? Sən bazar günləri işləyirsən. Bildiyiniz kimi sual əvəzlikləri hər zaman öndə gəlir. Where do your parents live? Sənin valideynlərin harada yaşar? How often do you wash your hair? Sən nə qədər tezlikdə, türkçələrdə nə qədər sıxlıqda dediyi, yəni nə qədər vaxtı, nə qədər tezlikdə saçını yuyursan. How often o mənə gəlir. Və yaxud bu aşağıdakı what do you usually do at weekends? Həftə sonları adətən nə edirsən? Kimi tərcümə eləyə bilərik. Burada ayrı qalan bizə digər elə bir ciddi bir şey yoxdur. Qalan hamısı sadədir, sizin tərcümə edə biləcəyiniz şeylərdir. Çox təşəkkür edirəm, sağ olun.